Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Yeri gəlmişəm, bugün Azərbaycanda Qurtuluş günü qeyd olunur. 1993-cü il 15 iyun Heydər Əliyevin, mərhum prezident Heydər Əliyevin Bakıya dəvət olunması və eyni zamanda Ali Sovetin sədri seçilməsindən sonra bir neçə il sonra bugün Azərbaycanda Qurtuluş Milli Məclisinin qərarı ilə Qurtuluş günü kimi qeyd olmağa başlayıb və o vaxt hadisələr necə cərəyan etdi? Biz bugünlərim bu barədə danışacağıq. O vaxtların canlı şahidi olmuş keçmiş MTN zabiti İlham İsmail qonağımızdır. İlham bəy, xoş gəlmiş studiyamıza. İlham bəy, siz o vaxtların, mən qeyd elədim, canlı şahidi olmuşsunuz və proseslərdə çox fəal olmuşsunuz. Maraqlıydı, siz həmin dövrlərdə hansı işləri görürdünüz və proseslər necə gedirdi? Bununla bizi aydınladın, lütfən. Buyurun. Təşəkkür edirəm. Yəni, bu şahid məsələsində məndən əvvəl o qədər çox şahid var ki, hadisələrin mərkəzində dayanan mərkəzi fiqurlar, yəni Bakıda, hətta əyalətdə də, mən o şahidlərin içərisində ən az iddialı adamam ki, nəyəsə xüsusi bir vurğulayam ki, məhz belə oldu, bu cür oldu, hər şeyi bilirəm, hər şey bu cür oldu. Onu iddialı deyiləm. Amma mənim o dövrdə işlədiyim yer, yaşadığım məkan, bütün o baş verən proseslərin elə mikro elementi idi. Yəni ki, oradan məsələnin mahiyyətinə də çıxmaq mümkündür. Yəni, mən Şəmkir rayon bölməsinin rəisi idim, Gəncədə yaşayırdım. Gəncə və Gəncə ətrafında baş verən hadisələri kifayət dərəcədə izləyən adam idim. Yəni, sadə bir vətəndaş kimi yox, məhz Milli Təhlükəsizlik Nazirliyinin zabiti kimi, bir görəvli bir şəxs kimi. Bir təxminən belə deyək ki, may ayından başlayaraq, bu 15 iyuna qədər bir gələn bir proses var, o prosesdən biraz danışmaq lazımdır, ona görə deyirəm. Çünki ondan əvvəl 4 iyun qiyamı baş vermişdi və bu qiyama görə deyilənə görə Heydər Əliyev Bakıya dəvət olmuşdu. Ona görə keçmiş tarixə də baxmaq lazım gələcək, buyurun. Bəli, yəni ki, mayın ortalarında Gəncədə keçmiş millət vəkilləri, həmin dövrdə bir qrup millət vəkilləri və bir sıra başqa şəxslər məsələni qaldırmışlar, hakimiyyəti istefaya çağırmışdılar. Bundan sonra Gəncə siyasi proseslərin mərkəzinə çevrilmişdi. Nəyə görə məhz Gəncə? Çünki Gəncədə məlum 709 nömrəli briqada vardı və bu, belə deyək ki, Müdafiə Nazirində bir növ tabi olmurdu. Bunun da başında o dövrkü korpus komandiri, başnazirin mavini vəzifəsi olan Surət Hüseynov dayanırdı. Bu fiziki gücün, silahlı gücün Gəncədə olması hakimiyyət uğrunda mübarizə aparan şəxslərin hamısını Gəncəyə yığmışdı. Bir dəqiqləşdirim İlham bəy, həmin dövrdə Surət Hüseynov başnaziri mavini idi mi? Mən dəqiq bilmirəm, məncə başnaziri mavinindən çıxarılmışdı. Başnaziri mavinindən çıxarılmışdı. Yəni korpus komandiri idi, yəni rəsmi titulu bundan ibarət idi. Bu, bəs o gücün, yenə deyirəm, silahlı gücün orada olması digər hakimiyyət orada mübarizə aparan qüvvələri də, siyasi müxalifəti də, kənar qüvvələri də bir növ ora cəmləmişdi. Get-gəllər çoxalmışdı. Bakı, Gəncə, Gəncə, Naxçıvan, bu istiqamətdə xeyli emisarlar vardı ki, gedirdilər, gəlirdilər və bu bizə məlum idi. Yəni ki, bilirdik ki, nəyəsə hazırlaşırlar. Kəlbəcər işğal olunduğundan sonra da hakimiyyət biraz gözdən düşmüşdü, belə deyək, amma bütün bunlarla bərabər daxildəki bu qiyam əhval ruhiyyəsində olan, tabi olmayan daha doğrusu qüvvələri ram etmək istəyirdi. Ona görə də 4 iyundan əvvəl hələ, 4 iyundan əvvəl, yəni mayın sonlarından artıq Gəncəyə kifayət dərəcədə hissə-hissə olaraq, belə də ki, hakimiyyət döyüş qüvvələri də gətirildi. Məyən Daxili İşlər Nazirliyinin, Milli Təhlükəsizlik Nazirliyinin qüvvələri gətirildi və qərargah kimi Gəncə Şəhər Şöbəsi, Milli Təhlükəsizlik Nazirliyinin Gəncə Şəhər Şöbəsi idi. Mən də tez-tez gedirdim ora. Düzdür, mən sonradan dedilər ki, daha Şəmkirdən gəlmək lazımdır, oradakı informasiyaları bura çatdırmaq lazımdır. Şəmkirdəki informasiya vacib informasiya idi. Nəyə görə? 709 nömrəli briqadanın poligonu, Seyfəli poligonu idi. Seyfəli isə Şəmkir rayonunun ərazisidir. Oradan biz informasiyalar çatdırırdıq. Vacib olan informasiya bundan ibarət idi ki, oradakı olan əsgərlər çox qorxurdular. Qorxurdular ki, dövlət bu qanunsuz əmələ görə bunları qıracaq. Yəni, qıracaq deyək ki, bunları məhv edəcək. Bunlar döyüşə ola bilər, gülləbəran ola bilər və s. Bu vacib faktor idi. Yəni ki, çox da xüsusi agresiv münasibətdə deyil oradakı əsgərlər. Ola bilsən, hansısa zabitlər, hansısa kriminal elementlər vardı onların içərisində. Onlar başqa bir cür əhval-ruhiyyədə özlərini fokuslamışdılar, amma
əskərlərin içərisində belə bir şey yox idi. Düz əskərlər təlim keçirdilər. O təlimdə heç cür biz vacib bir element də demişdik ki, əskər binanın yuxarısına qalxır kəndirinə, deyir ki, mən qarkomu aldım. Biz qarkomu aldıq, urra, qarkom Gəncə şəhər, şəhər komitəsi. Şəhər binasına deyirdilər, icra hakimiyyətinin binasına deyirdilər. Bu məlumatlar da məlum idi, mən qərargaha çatdırırdım bu informasiyaları. Gəlin belə deyək ki, bu gələn qüvvələr 4 iyun günü səhər-səhər əməliyyat keçirdilər. Mən əməliyyatın detallarına toxunmadan deyirəm ki, əməliyyat uğursuz oldu. Bu faktı, bunu hamı bilir ki, əməliyyat uğursuz oldu. Əməliyyat uğursuz olandan sonra qiyam baş verdi. Yəni, bunun adını biz bugün qiyam deyirik də, yəni dövlətə qarşı çıxdı qüvvə. Qiyamlar müxtəlif xarakter olur, evəsin xalq qiyamı olur. Bəli, bəli. Bastiliyanı alırlar, hə, bu da qiyam sayılır. Deyirsən ki, görəsən nə oldu və xalqın, millətin tarixində önəmli bir hadisə olur, baş verir. Bu dövlətə qarşı çıxan, mövcud qanun hökumətə qarşı çıxan bir addım idi. Bəs bu addım, bu qiyam baş verəndən sonra nə olmalıydı? Təbii ki, dövlət növbəti addımlarını atmalıydı, elə deyilmi? Yəni, istənilən... Bu qiyam başında kim dayanırdı? Yəni, birinci Surət Hüseynov dayanırdı. Yəni, söhbət həmən anda, 4 iyunda, 4 iyunda ilə Surət Hüseynov dayanırdı. Hı-hı. Yəni ki, Surət Hüseynov öz istədiyi yerə çatdı, yəni ki, briqadanın həyətinə çatdı və briqadanın həyətindən artıq göstəriş verdi, hərəkət elədilər. Hı-hı. Yəni, hərbiçilər hərəkət elədilər, bəzi adamlar vardı şəhərin daxilində, onlar da hərəkət elədilər. Artıq bu sonradakı danışıqlar prosesi oldu, kimlərsə aldadıldı, kimlərsə düzgün mövqeydə olmadılar, kimlərsə də xəyanət elədi. Yəni, xəyanət eləmək konkret deyə bilərəm ki, orada bu Müdafiə Nazirliyinin nəzdində olan bir briqada olduğuna görə Müdafiə Nazirliyi özü iştirak eləməli idi. İştirak eləmədi. Gəncənin girəcəyinə qədər gəldi, yəni bunlar mənim gözüm qarşısında olubdu. Çünki bizim o vaxtki nazirimiz Fəxrəddin Təhməzov tapşırmışdı mənə ki, axtarın, tapın Müdafiə Nazirliyini, prezident tapa bilmir Müdafiə Nazirliyini. O vaxt Müdafiə Naziri Dadaş Rzayev idi. Mən onda gəldim Gəncənin belə də ki, yaxınlığında Üçtəpə kəndinin yaxınlığında tapdım. Amma mən onunla danışmağa imkan vermədilər. Zabitlər gəldilər. Mən kim olduğumu və kim tərəfindən göndərildiyimi dedim. Dedilər ki, özü nazir, özü prezidentindən danışıb. Danışıb dedilər. Mən dedim, bir də bizim şəxs tanışlığımız da vardı Dadaş Rzayevinin. Yəni, dedim, bəlkə özüm də görüşüm, bir söhbət edim. Dedilər ki, çox baş qarışıqdır, imkan yoxdur. Mən dacığım tutdu ki, görürüm, bunlar niyə hərəkət eləmirlər? Artıq axşam saat 6-ya qədər gözlədim hətta orada mən. 6-dan sonra ora gələn, çox az sayılı idilər yeri gəlmişkən, bir neçə zirehli maşın, iki avtobus əskər, bir neçə də oazda gələn əskərlər idi və onlar tam sürətlə geriyə Tovuza tərəf döndülər. Yəni, gəncəyə girmədilər. Bu adamlar gedib kömək eləməli idilər, eləmədilər. Yəni ki, bu işlərə görmək. Mən yenə deyirəm, xüsusi detallarına var. Bu 4 iyun qiyamının arxasında, başında deyil, Surət Hüseynov dayanırdı. Yəni, arxasında kim dayanırdı? Bu Surət Hüseynov göstərişləri kimdən alırdı? Gəlin, belə deyək də, bu 4 iyun qiyamı, 4 iyunu hazırlaşmamışdılar ki, onlar ki, məhz 4 iyunda bunlar qiyam edəcəklər. Qiyam baş verir və qiyamdan sonra dövlət hərəkəti keçir. Yox, belə bir şey yox idi. Əməliyyat keçirilir, əməliyyat uğursuz alınanda əks effekt verir. Yəni ki, müəyyən bir hazırlıqları doğru ki, yəni ki, bunlar görürlər ki, məğlub olurlar, üstlərinə gedirlər. Üstlərinə gedib bütün şəhəri tuturlar. Şəhərin vacib obyektlərini tuturlar. Milli Təhlükəsizlik Nazirliyinin binası tutulur, Daxili İşlər İdarəsi tutulur. Yəni ki, bütün bunlar hamısı, deyək ki, 4 iyuna Surət Hüseynov qiyam planlaşdırmışdı. Yox. Yəni 4 iyuna planlaşdırmamışdı onu. O nə bilirdi ki, hakimiyyət nə vaxt addım atacaqdı, nə olacaqdı. Ola bilsin, informasiyası olur, amma ona hazır vəziyyətdə dayansın, 4 iyunu planlaşdırıyor. 4 iyunda əməliyyat uğursuz oldu. Hı-hı. Biz yenə deyirəm, bunun detallarını mən dəqiq təsvir eləmək istəmirəm. Yəni ki, həm də ki, aydın məsələdir ki, əməliyyat uğursuz oldu. Burada bir ikinci variantı var. İstənilən miqyası kiçik olan əməliyyatın bir B variantı olur. Aha. Yəni, lap belə bir adi bir cinayətkarı tutursan, bütün planı oturub hazırlayırsan ki, burdan keçəcəm, burada belə olacaq, birdən qapı açıq olmadı, mən nə eləməliyəm, hə, bu variantı eləməliyəm, birdən belə oldu, onda bunu eləməliyəm. Yəni, bu əməliyyat əgər tövbədə uğursuzluğa olursa, uğurluysa, bunun başqa bir variantı olmalıdır. Əgər variant yoxdursa da, artıq dövlət növbəti addımını atmalıdır. Hı-hı. Növbəti addım nədir? Qiyamı yatırmaq. Elə deyilmi? Qiyam yatırılmadı. Qiyamı yatırılmaq üçün addım atılmadı. Bax, mən ona görə deyirəm ki, çox mərkəzi fiqurlar var ki, artıq mən onların şahidi deyirəm ki, niyə qiyam yatırılmadı? Çünki biz o iki gün ərzində, yəni ayın 5-i, 6-sı,
çox gözləyirdi ki, uğursuz olub, eybi yoxdur, növbəti qüvvələr gələcəkdir və məsələlər həll olunur. Məsələlər həll olunmur, göstərişlər gəlmir. Göstəriş də bizə gəlmək nə mənadır? Bizdə az saylı bir bölmədir. Hı-hı. Üç nəfərdən ibarətdir, bir avtomat var, üç pistolet var. Bundan heç bir şey eləmək olmaz. Dövlətin özünün qüvvələri var. İstər Daxili İşlər Nazirliyində, istər Milli Təhlükəsizlik Nazirliyində xüsusi təyinatlı dəstə var, üstəkəl ordu var. Dövlətə qarşı çıxmış bir hərbi dəstəni ram eləmək lazım idi. Eləmədilər. Bu, yəni, məqsədli şəkildə olunmadı, yoxsa, belə deyək, hökumət qüvvələrindən bəzilər, misal üçün elə Müdafiə Nazirinin adını çəkdiniz, onlar artıq hökumət, hakimiyyətə tabi olmaqdan imtina edirdilər. Yəni, qurulmuş bir oyun idi. Artıq bilsin nədir, 4 iyuna qədər, 4 iyuna qədər heç bir qurulmuş oyun yoxdur, 4 iyuna qədər əməliyyat keçirilmədi. Orada 5 iyunda da olacaqdı, 6 iyunda da olacaqdı, yenə həmən nəticə olacaqdı. Yəni, burada vacib olan faktor bilsin nədir, hadisənin 4 iyundan sonraki mərkəz, axarı. Və bu 4 iyundan sonra, yenə deyirəm, qiyam baş verir və qiyamı yatırdı, qiyam yatırılmır. Qiyam yatırılmayanda nə olur? Bütün qüvvələr, bütün siyah hakimiyyət olunan, bariteparın qüvvələr hamısı hakimiyyətin üstünə gedir. Aha. Hakimiyyətin üstünə gedir və cəmi 2 gündən sonra, yəni söhbət bu 15 iyuna gətirib çıxacaq, o 2 gündən sonra ayın 7-sində dövlət başçısı Naxçıvana təyyarə göndərir, amma İdar Əliyev, mərhum İdar Əliyev gəlmir. Yalnız 9-unda gəlir, 2-ci dəfə təyyarə göndərilən sonra gəlir. Gələndən sonra da ayın 10-unda deyir ki, mən Gəncəyə getmək məsələləri, bu məsələləri planlaşdırılır. O vaxt ayın 10-unda İsa Qəmbər də istefa verir. Hələ danışıqlar gedir, 13-də İdar Əliyev Gəncəyə gəldi, qayıtdı, 14-ündə, iyunun 14-ündə, səhv eləmirəm, iyunun 14-ündə Ali Sədri kimi təsdiq olundu. Yəni ki, bu proses bura qədər gəldi. İndi hər dəfə deyirlər ki, yəni bu dövlət bax, bu 11 gün ərzində də, 4-13 gün ərzində neynəməli idi? Atdığı və atmadığı addımlar var dövlətin. Atmadığı addımlar, yenə deyirəm, qiyamın yatırılması məsələsi idi, bunu eləmədilər. Və bunu eləmək mümkün idi. Yəni ki, ən belə deyək də, belə şantaj olunurdu ki, Gəncədən dəstə gəlir Bakıya tərəf. Sanki işğalçı bir dəstə gəlir. O, mən kitabımda da yazmışam, gəlin kortejinə bənzəyən bir şeydir. Qabaqda yüngül maşınlar belə də gəlir. Arxada 2-3 zirehli maşın, 2-3 avtobusda adamlar gəlir. Və bundan hakimiyyət almağa gəlirlər. Siz inandırsınızmı ki, adi bir belə deyək ki, batalyon bunun qarşısını ala bilərdi. Çox qısa bir saatin içində məhv edə bilərdi yol noxtasında və bunu da məsələ bitərdi. Deməli, bunlar olmayıbsa, buna cəhd olmayıbsa, məsələ Surət Hüseynovun dəstəsinin həlli məsələsi deyil. Yəni, problemin həlli o dəstənin məhv edilməsi olmadı. Amma deyilənə görə məqsədlərdən biri o idi ki, hakimiyyəti dəyişmək, hakimiyyət çevrilişi. Çünki həmin vaxt rayonları, hansı ki Gəncədən Bakıya gəldikləri istiqamətdə bütün rayonları sanki ala-ala gəlirdilər, işğal edə-edə gəlirdilər və eyni zamanda icra hakimiyyətlərini qovurdular, bəzən bir neçəsini hətta icra hakimiyyətinin mavinlərindən şəhid etdikləri də olmuşdu. Göyçər rayonunda. Bəli, bəli. Səhv etmirəm, sizə adını xatırlayıram, düzgün xatırlayıramsa İkram Zeynalovun. Bəli. Şəhid etmişdilər və bu minvalla, yəni siyasi müxalifətdə o yerlər əvəz edirdilər həmin dövrdə. Yəni, Milli İstiqlal Partiyasının üzvləri bir sıra rayonlarda daha çox onlar otururlar, sanki əvəz edirdilər. Yəni, belə işlər vardı. Amma söhbət hələ o prosesdən getmir və yəni, burada hakimiyyətlə hansı addımlar atır? Birinci istefa, başnazir istefaya gedir. Bir neçə gündən sonra ikinci şəxs, Ali Sovetin sədri, Milli Məclisin sədri gedirdi, onda İsa Qəmbər istefaya gedir. Bəli. Və aydın məsələdir ki, prezident qalır amma, prezident qalır və 15-dən 2 gün sonra da prezident gedir. Bu nədir? Hakimiyyəti, yəni yaranmış situasiyada çıxış yolu hakimiyyəti təhvil verib getmək. Yəni, bu qərar bu oldu. Biz təsəvvür edin ki, heç belə deyək də, nə ekspertik, nə Milli Təhlükəsizlik Nazirində işləmişik, Azərbaycan vətəndaşıyıq, Azərbaycan tarixini öyrənirik. İndi 23 yaşı olan adam, 23 il keçibdir də. Bəli, bəli. 23 yaşı olan adam Azərbaycan tarixini öyrənir və baxır ki, bu hadisələr necə oldu? Bütün dünya tarixində yazır ki, bu dövlətin başçısı filan kəs olub bura qədər, bu vaxtdan bura qədər. Əbülfəz Elçi bəy və bir illik hakimiyyət olub. Görün, niyə bir il olub? İstər-istəməz sual yaranır da, nədən bir il çəkdir? Və bu prosesdə bunu bir mənalı şəkildə hələ bizimlə tarix kitabları yazırlar ki, könüllü şəkildə hakimiyyəti
çıxış yolunu, yəni yaranmış situasiyadan, 4 iyundan sonra yaranmış situasiyadan irəli gələrək hakimiyyəti təhvil verməkdə gördü. Burada çox geniş yazırlar ki, Rusiya və İran böyük rol oynadı. Rusiya və İran 4 iyuna qədər, 4 iyun günü əməliyyatın uğursuz olmasına cavabdeh deyildi. Ora dəstəni də Rusiya göndərməmişdi, İran da göndərməmişdi. 4 iyundan sonra bəli, Rusiya və İran aktiv rol oynadı ki, Əlifəz Elçibəyin hakimiyyəti elə bu yaranmış situasiyadan getsə daha yaxşı olar. Amma düzdür, o vaxta qədər Rusiyanın təzyiqləri vardı. Bilirsiniz ki, qoşunların tamam çıxarılması prosesindən sonra çox qəzəbli idi Rusiya hakimiyyəti, Yeltsin xüsusi qəzəbli idi və göstəriş də vermişdi ki, Dağlıq Qarabağ ətrafında məsələlər necə lazımdırsa belə bir böyük bir halqa yaransın. Və belə bir şey də oldu və yəni ki, o söhbət o Azərbaycan tarixinə gətirib çıxarılır. Mən bayaq onu soruşurum, İlham bəy. Yəni ki, bu qiyamın, düzdür, qiyama qədər olmasa da, qiyamdan sonra bu hadisənin böyüməsində maraqlı tərəflər var idi. Böyük, bəli. Bəli, arxasında dayananlar deyəndə mən bayaqlarım onu soruşurdum sizdən ki, yəni çox fikirlər var. Çünki bir çoxlar deyirlər ki, bu qiyamın sonradan bu vəziyyəti gəlib çıxmasında Rusiya maraqlı idi, İran versiyası var idi və eyni zamanda Heydər Əliyevin özünün adını çəkənlər də var idi. Çünki bütün hakimiyyət dəyişildi, Heydər Əliyev bütün hakimiyyəti ələ aldı və eyni zamanda həmin qiyamı törədənlərin başında dayanan bayaq adını çəkdiyiniz Suriyyət Hüseynov baş nazir təyin olundu. Təyin olundu. Bu keçid dövrü idi. Heydər Əliyevə bu lazım idi. Yəni ki, həmən dövrdə, yəni Suriyyət Hüseynovun baş nazir təyin edib, yəni hakimiyyəti bölüşmək məsələsi idi. Orada, həmən dövrdə başqa bir adım atacaq idi. Suriyyət Hüseynov növbəti adımın atacaq idi. Necə ki, bir il keçdi, 94-cü ilin oktyabrında Suriyyət Hüseynov növbəti adımını atdı. Və 4 oktyabrda, belə deyək ki, yenə deyilə Gəncədə, yox ki, müəyyən tərəfdarlar tərəfindən belə bir qiyam hazırlamaq istədi. Amma qiyam çox, belə deyək, uğurla yatırıldı. Dövlət eyni məhdud, o qiyamı yatırtmalıdır. Hətta mən çox burada spekulyativ bir söz var, ona xüsusi vurgulamaq istəyirəm. O spekulyativ söz qardaş qırğının sözüdür. Yəni, bu dövlət anlayışında, dövlətçilik məsələsində bu qardaş qırğının, mən doğrudan da bunu spekulyativ ifadə hesab edirəm. Bilirsiniz nədir? Düzgün deyil. Əvvələn 4 iyunda ora göndərilən dəstələr vardı, eləmi? Dövlət tərəfindən. Onlar silahlı getmişdilər, elə deyil. Sözsüz ki. O silahlı yeri gələndə istifadə olunacaqdır da. Elə deyil. Bəli, düzdür, orada doğrudan da dövlətin 6-7 nəfəri şəhid oldu. Yəni, qırdılar, qvardiyadan olan əsgərləri avtobusun içində güllələdilər. Amma baş ver, yəni ki, sən bu sözü deyə bilməzsin. İlk mən qardaş qırğının qarşısını almaq üçün bir daha bu yerdə qiyamı yatırtmadım. Ona görə. Necə yəni, o qardaş qırğının məsələsini artıq sən göndərmişdin. Bunu da qardaş qırğını demirlər. Elə deyirlər ki, dövlətçiliyi qorumaq üçün. Nə qardaş qırğının söhbəti var ortaqda? Dövləti qorumaq üçün yüzlərlə adam ölə bilər. Necə ki, dediyim kimi, 94-dən 4 oktyabrında İdər Əliyev dövlətin dəstəsini göndərdi, gücünü göstərdi. Orada adamlar da öldürdü, hətta o adamları öldürənə milli qəhrəman verdilər. Olar. Yəni ki, dövlət xilas oldu. Düzdür, vətəndaş müharibəsində adətən belə şeylər eləmirlər, amma oldu. Yəni, söhbət hələ hakimiyyəti qorumaqdan gitmir. Həm hakimiyyət qorunur, həm dövlət qorunur. Sonra da 95-ci il mart hadisələri. O da onun kimi, ondan daha böyük belə deyək, miqyaslı qiyamı idi. Onun da qarşısı alındı. Belə də olmalı idi. Yəni, qarşısı alınmalı idi. Biz sonradan nəyəsə qiymət vermir ya, amma sadəcə olaraq deyirik ki, qiyam baş verirsə, ən adi bir etirazı belə görürük ki, dünyanın ən belə demokratik ölkələrində çıxarılıb belə deyirdik ki, müəyyən dərəcədə güc göstərirlər ki, sən icazəsiz miting eləyirsən və buna dövlət güc göstərir və bunun əsası da var. Bir də var ki, ümumiyyətlə dövlət hakimiyyəti ələ keçirmək üçün dövlət çevrişi eləmək istəyirsən. Bu qarşısı alınmalıydı, alınmıyıb. İlham bəy, mən bayaqki sualı eyni zamanda hansı versiyanın sizə yaxın olduğunu vermək istəyirdim. Bunu hakimiyyət çevrilişində maraqlı olan tərəflərdən, məhz Heydər Əliyevin hakimiyyətə gəlməsində bu üç tərəfdən hansının versiyası daha sizə yaxındır? Rusiya, İran yoxsa Heydər Əliyevin özü? Bilirsiniz, Rusiya, İran birinci növbədə Əlifəz Elçibəy istəmirdilər. Onun yerinə gələnləri istəyirdilər. Kim gəlir, gəlsin. Fərqi yox idi. Amma bilirdilər ki, güc, misal üçün fikirləşirdilər ki, Suriyyət Hüseynov, sabahlar başqası ilə, Rusiyanın başqa bir adamı ilə dil tapacaq və yaxud da yox. Amma əgər real qüvvə artıq Heydər Əliyev üçün, məsələ Heydər Əliyevin gəlməsində artıq maraqlı oldular. Sonradan Heydər Əliyev ilə necə, belə deyək ki, münasibətlər qurulacaq, bu tamam başqa məsələdir. Əsas məsələ Əlifəz Elçibəyin getməsi. Real istəyirdilər ki, milli hökumət, milli dəyərlərə daha üstünlük verən bir hakimiyyət getsə daha yaxşıdır.
Bunlar həm Rusiya üçün, həm İran üçün. Belə bu, budur. Bundan sonra isə ki, proseslər, onu dəyərləndirmək lazımdır ki, nə dərəcədə bu effektli oldu. Yəni, nə dərəcədə effektli oldu. 15 iyundan sonra siz bilirsiniz ki, Azərbaycan çox gərgin günlərini yaşadı. Yəni, rəsmən İdar Əliyevin belə də ki, Ali Baş Komandan, yəni prezident səlahiyyətlərini həyata keçirdiyi gündən 38 gün sonra Ağdam işğal olundu. Ondan bir ay keçir. 7 rayonda Ağdam. Cəbrail, Füzuli, biraz keçir Qubadlı. Zənginan, Qubadlı. Prezident seçkilərindən sonradakı Zənginan işğal olundu. Yəni, bütün bunlar kimsə deyir ki, Əbülfəz Elcibəy hakimiyyətdə qalsaydı ki, qalsaydı Qarabağ işğal olunacaq. Qarabağ işğal olundu da, əgər belə bir əgər dəyişmirdisə, yəni yəni belə götürdükdə Əbülfəz Elçibəy hakimiyyətə gələndə artıq Qarabağ işğal olunmuşdu. Yeganə Kəlbəcər idi. Kəlbəcər də Elçibəyin dövründə işğal olundu. Bəli. Yəni budur. O hakimiyyətə gələnə qədər Şuşa, Laçın və digər belə deyək, regionlar artıq ermənilərin əlinə keçmişdilər. Bəs çıxış yolu yox idi mi? Yəni Heydər Əliyevin hakimiyyətə gəlməsi zərurət idi yoxsa başqa çıxış yolları vardı? Sadəcə bunun üstündə dayandırıldı. Yox, çıxış yolları buydu. Birinci növbədə qiyam yatırılmalı idi. Qiyam yatırıldıqdan sonra dövlət çox sərt addımlar atmalı idi. Həm açıq deyim, orada həmin qiyama dəstək verən siyasi müxalifətdən tutmuş digərlərinə qarşı çox konkret hüquqi addımlar atılmalı idi. Dövlət özünü göstərməli idi gücü ilə. Necə ki, misalsın, Heydər Əliyev hakimiyyətə gələndə bir-bir göstərdi o gücü. Həm siyasi müxalifətə qarşı, həm hansısa bir qiyamçılara qarşı, separatçılara qarşı, yadızdadsa Cənub bölgəsində. Bunu göstərmək lazım idi. Və bunu Əbülfəz Elçibəy göstərə bilmədi. Bu adımı atmadı. Yəni, dövlət... Göstərə bilmədi, yoxsa imkan vermədilər İlham Bey? Mən deyərdim ki, göstərə bilmədi. Mən iki gün bundan əvvəl dövlətin o vaxt ikinci şəxs olmuş İsa bəyin, belə deyək, bu hadisələrə qiymətini oxudum ki, mən qiyamın yatırılmasının tərəfdarı idim. İfadə ilə belə idi. Əgər dövlətin ikinci şəxsi qiyamın yatırılmasının tərəfdarı olursa və buna nə mani olur, o da deməli birinci şəxs. Yəni, birinci şəxs istəməyibdir ki, məsələ belə deyək ki, bu şəkildə davam eləsin. Yəni ki, dövlət tərəfindən güc göstərilsin, yeri gələndə ölüm itim də olsun. Bunlar xırda məsələlərdir, açıq deyim. Dövlətçilik nöqteyi nəzərindən iki nəfərin, üç nəfərin, on nəfərin ölməsi, özdə ki, bunu sən belə deyək ki, gedib qapısında öldürmürsən, bu sənə qarşı gəlir, sənə dövlətinə qarşı çıxır, qiyamçıdır, qanunsuz hərəkət edib, yəni cinayətkardır faktik olaraq, cinayətkarın qarşısı, cinayətkarın dəlində silah varsa, elə silahla da məhv olunmalıdır. Bəlkə Əbülfəz Elçibəy tək qalmışdı İlham bəy. Mən deməzdim. Mən deməzdim. Bəlkə onun qoyduğu nazirlər, belə deyək, onun sözünə əməl etmirdilər və o artıq gücünü, belə deyək, siyasi gücünü itirmişdi. Ona görə məhz belə atmaq. Yəni, orada siz dediyinizdə həqiqət notları o var, yəni ki. Amma bu da elə onun zəifliyidir də. Yəni ki, əgər güc xüsusilə güc strukturu, o elə bir dönəmi idi ki, orada ola bilsin, hansısa bir sosial müdafiə nazirinin önəmli şəxsi olmasın, o da nədənsə imtina eləsin. Amma daxil işlər naziri, milli təhlükəsizlik naziri, müdafiə naziri, bunlar elə strukturlardır ki, bu bütün iqtisadi strukturlardan qabaq gələn şeydir. Dövlətin çətin günlərində maliyyə naziri qabağa durmur. Dövlətin çətin günündə güc strukturu qabağa durmalıdır, məsələni həll eləməlidir. Və bu göstərişlər olmadı. Və mən sizi inandıram ki, sonradan məlum oldu ki, dövlət rəsmlərindən, özlərindən, yəni ki, müraciət elətdə hərbi hissə nümayəndələr olur ki, hərbi hissə deyib ki, Ali Baş Komandan göstəriş versin, o Gəncədən gələn dəstəni bir saatın içində məhv edir. Olmuyor, bu adımlar atılmaz. Ola bilərdim mi? Əbülfəz Elçibəy öz də bu oyunların ortasında olub. 4 iyundan sonra. 4 iyuna qədər yox. 4 iyundan sonra. Söhbət elə 4 iyundan sonra ki, o mərhələdə artıq Əbülfəz Elçibəy qərar qəbul eləmişdi. Artıq bəllidir ki, yəni 3 gün ərzində, əgər 3 gündən sonra təyyarə göndərilirdisə, Baydın məsələsi qərar qəbul olmuşdu. Hakimiyyət Heydər Əliyev verilmişdi. Görünür kimsə ondan tələb edirmiş. Çox ondan əvvəl də tələb var idi. Yəni ki, deyirdilər ki, belə eləkinə, bu adımlar atkinə, siyasi müxalifət başqa söz deyirdi. Hər bir şey idi. O dövlət başçısına o qədər tələb qoysunlar ki, hər bir tələbi yerinə yetirməlidir mi? Xeyr. Dövlətin mənafiyi nəyə xidmət edirsə, özünün hakimiyyətinin mənafiyi nəyə xidmət edirsə, bunu eləməlidir. Görünür, o dövrdə Əbülfəz Elçibəy çıxış yolunu yalnız bunda görür. Bəzi detallardan da bizim xəbərimiz yox. Yəni, ola bilsin ki, doğrudan da o qədər zəif, hakimiyyət o qədər zəif olubdur ki, hər hansı bir dirənişi göstərməkdə xüsusi bir, belə deyək ki, gücü olmayıbdır ki, amma mümkün idi. Yenə deyirəm, variantlar var idi, mümkün idi. Ola bilməzdi ki, olmasın. Hətta hamı gözləyirdi ki, yəqin ki, növbəti addım olacaqdır. Yəni ki, qiyamçılar ram olunacaqdır və s. Olmadı.
Məsələ belə olub. Və 15 iyun tarixi Heydər Əliyev hakimiyyəti belə rəsmən hakimiyyətə gəldi. Çünki prezidentsizlik dövrü idi həmin dövrlərdə, o ali sovetin sədri olmaqla o vaxtki qanunlara görə həm də prezidentin vəzifələrini yerinə yetirirdi. Və bundan sonra Azərbaycanda bir qədər vəziyyət dəyişdi. Necə dəyişdi? Vəziyyət bir qədər dəyişmədi, vəziyyət xeyli dəyişdi. Tamam, başqa bir kurs aparıldı. Tamam, yəni daxili siyasətdən ən azı başqa bir kurs aparıldı. İlkin addımları mən təqdir edirəm. İlkin addımlar, yəni dövləti möhkəmləndirmək, hakimiyyəti möhkəmləndirmək üçün ilkin addımlar daxil üçün lazım idi, vacib. Birinci separatizmin qarşısı alındı, yəni ki, Cənub bölgəsində elan olunmuşdu Talış-Muhan Respublikası. Bunun qarşısı alındı. Başqa addımlar atıldı, yəni ki, dövlət strukturlarının möhkəmləndirilməsi. Amma təbii ki, cəhbədə heç bir addımlar atılmadı. Cəhbədə atılmayan addımlar Qarabağın 6 rayonundan işğalı ilə nəticələndi. Hələ mən demirəm ki, Ağdərəni də oraya əlavə eləsək, yəni o hadisələr düzdür, onda rəsmən Heydər Əliyev belə deyək ki, Ali Sovetin sədri deyil, Ağdərə də işğal olundu, yəni hadisələrin gedişatında. Yəni, bu Qarabağın itirilməsindən böyük faciə ola bilməz, yəni Dağlıq Qarabağ ətrafı rayonların. Yerdə qalan məsələlərdə isə Heydər Əliyev hakimiyyətini möhkəmlətmək üçün addımlar atdı. Artıq biz alış neçə illər yadırqadığımız bəzi, belə deyək ki, Sovet dövründə qalmış münasibətlər yenidən bərpa olundu. Rusiya ilə münasibətlər? Rusiya ilə münasibətlərdə yaxşı manevrlər oldu. Açıq deyək ki, Azərbaycan MDB-yə üzv oldu. Yəni, lazım idi. Yəni, o dövrdə işğal biraz da genişlənə bilərdi. Yəni, müəyyən addımlar atıldı. Amma çox təəssüf ki, o işğalın biraz da lokallaşması üçün addımlar da atıla bilərdi. O addımlar atılmadı. O addımlar son anda atıldı. Son anda atılanda, artıq Azərbaycan tərəfdən güc göstərəndə, Rusiyada ermənilər də o qərara gəldilər ki, atəşkəs olmalıdır. Yəni ki, Rusiyanın da belə deyək ki, itkiləri var idi. Rusiyanın da maliyyəsi gedirdi. Ermənistan da çox çətin durumda idi həmən dövrdə. Mən özür istəyirəm, bir haşiyə çıxım. 2001-ci ildə Almaniyada mən Dağlıq Qarabağ konferansına qatırlandı, hanına verdi. Orada Kazimirovla və o vaxt Terpetrasiyon dövrü Dövlət Təhlükəsizlik Komitəsinin sədri olmuş Şahnazarovla söhbətlərimiz oldu. Yəni, orada söhbətə getmişdik. Yəni ki, iclaslardan sonra belə məsələlər oldu. Orada dedilər ki, biz 94-cü ilin mayın 15-ini, səfirləmiz mayın 15-idir, atəşkəs imzalanan günü, biz bir-birimizə Kazimirovla telegram göndəririk, təbrik telegramı göndəririk. Çünki sabah atmağa patronumuz qalmamışdı. Yəni, təbii ki, məcazi mənada deyil, yəni gücümüz qalmamışdı. Və Füzuli istiqamətində olan uğurlu döyüş əməliyyatları elə bir vəzifə gətirib çıxarmışdı ki, artıq Stepanakertdə əhali qaçmağa hazırlaşırdı. Yəni, güc göstərmək mümkün idi. Yəni, o dairəni də daraltmaq mümkün idi. Bir az gec başlandı. Yəni, mən demək istəyirəm ki, Ermənistan da çox pis vəziyyətdə idi həmən dövrdə. O məsələ çox gec başlanıldı. Çox təəssüf ki, gec başlanıldı. Yəni ki, düz deyib, məsafə ağrıdır. Amma addımlar atmaq olardı. Necə ki, 93-cü ilin axırında artıq mən o müşavirədə iştirak eləmişəm, Gəncədəki müşavirədə, Heydər Əliyevin çağırdığı müşavirədə. Artıq orada bilinirdi, məlum olurdu ki, hansı hərbi qüvvələr harada, hansı uğurlar qazanıbdır. Və bu addımlar atılır, davam edir. Yəni, bunu biraz əvvəl olsaydı, çox yaxşı olardı. Təşəkkürüm bildirəm, İlham bəy. Gəldiyiniz üçün və həmin tarixlərdə gördüklərinizi, eşitdiklərinizi bizimlə, eyni zamanda tamaşaçılarımızla bölüşdüyünüz üçün bütün bu deyilənlərə, yazılanlara və olanlara baxmayaraq, belə deyək, Azərbaycanda 15 iyun tarixi təqvimdə qırmızı hərflərlə qurtuluş günü kimi qeyd olunur. Aktual veriş burada işini yekunlaşdırır, növbəti görüşlərə dək salamat qalın.